Sən deyəsən tam etin başını buraxdın, hə? Hə. Hə. Keçibsən Abrısovkaya. Bundan sonra keçirəm malyar işini. Malyar. Hə, sırf. Tam etin qiymətini bəzi ustalar öldürdü ona görə. Deyirlər qara alıbsan. Köhnə şəkillərə baxıram, ağlım olmuyor. Elə qara olmuşam həmişə. Qardaşlar, sulu palçığa ustalara aiddir sözüm. Sulu palçığa sizdən xahiş edirik. 10 manatdan aşağı daş vurmayın. Vallahi sərf eləmir. Bəli. TikToka yox. Instagrama. Ay maşallah iri-iri gözlərin. Bir dənə qalmışdı binanın üstündə daş vurmaq. Amma binanın da üstündə daş vursan hə? Yerlə qurtardım. Yerlə qurtardın, göydə işləyirsən hə? Göydə.